Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovada. Bugündən Kürdistanda restoranların daxili məkanları açılır. Məhdudiyyətlərin yüngülləşdirilməsi növbəti mərhələsi dağ kurortlarında kanatların fəaliyyətinin bərpasını da nəzərdə tutur. Bugündən etibarən şənbə bazar günlərdə daxil olmaqla qeyri-ərzaq mallarının pərakəndə ticarətinə icazə verilir. Ticarət mərkəzləri eləcə də bazarlar da həftə sonları açıq olacaq. Xatırladaq ki, qeyri-iş günlərində restoranların və qida obyektlərinin daxili məkanları bağlı qalacaq. Tənzimləmələrin icrasında mütəmadi rejimdə monitoring davam etdiriləcək. Bu mərhəldə axşam 21.00-dan səhər 5-ə qədər hərəkətə qoyulan məhdudiyyət qüvvədə qalır. Ölkədəki mövcud məhdudiyyətlərin yüngülləşdirilməsi fonunda epidemioloqlar əhalinin tövsiyələrə ciddi şəkildə əməl etməyə çağırır. Maska taxılması xüsusilə vacibdir. Son zamanlarda maskadan istifadənin faiz göstəricisi hiss olunacaq qədər azalıb. Epidemioloqlar əhalini maska taxmağın, virusun yayılmasının qarşısını almaq üçün ən yaxşı vasitə olduğuna dair xəbərdar edirlər. Kürdistanda koronavirusa 147 yeni yoluxma halı qeydə alınıb. Bu barədə hökumətin xüsusi web səhifəsində stopcovid.cz-də məlumat biraz bundan əvvəl yenilənib. Bununla yanaşı son 24 saatdə ölkədə 193 nəfər sağalıb, 15 pasiyent isə dünyasında işib. Son 24 saatdə ölkədə 7823 ədəd test aparılıb, onlardan 3613-u antigen sürətli testi, 4210-u isə PCR testi olub. Pandemiyan başlanmasından bu vaxtda da Kürdistanda 272998 sağal təsdiq. Sağalanların ümumi sayı 266.886-na, dünyasını dəyişənlərin ümumi sayı isə 3591-i təşkil edir. Kürdistan martın 22-sində 30.000 doza Pfizer peyvəndi alacaq. Təxminən eyni vaxtda AstraZeneca peyvəndinin ilk partiyası Kürdistana daxil olacaq. AstraZeneca-nın növbəti dozasının tədarükü aprelin ikinci yarısında baş tutacaq. AstraZeneca peyvəndi istehsal edən Hindistan İnstitutu da daxil olmaqla bir neçə ölkə və istehsalçı ilə danışıqlar aparılır. Novavax peyvəndinə gəlincə, Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzin rəhbərinin sözlərinə görə bu, Amerika şirkəti tərəfindən istehsal olunan ən yeni peyvəndlərdən biridir. Söhbət 1 milyon dozadan gedir ölkənin peyvəndi yolun əvvəlində qəbul edəcəyi gözlənilir. Sabahdan etibarən Kürdistanda post-COVID sindromlu pasiyentlərin tədqiq edilməsinə başlanılacaq. COVID-19 infeksiyasını keçirən pasiyentlər tədqiq olunacaqlar. Tədqiqatın məqsədi COVID-i keçirən pasiyentlərdə post-COVID sindromunun tezliyinin müəyyən edilməsinə xidmət edir. Sorğuda iştirak etmək üçün artıq 500 nəfərədək insan seçilib, sözü gedən şəxslər həm tibb müəssisəsində, həm də evdə müalicə kursundan keçiblər. Bu, siz 12.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 15.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.